Qarabağ və Şərqi Zəngəzurda təhsil idarələrinin yaradılması şanlı zəfərin bariz nümunəsidir. Regional təhsil idarələrinin növbəti həftələrdə yaxud aylarda yaradılması planlaşdırılır. Nazir bildirib ki, regional təhsil idarələrinin yaradılması təhsildə vahid formatın tətbiqinə imkan verəcək. Onun sözlərinə görə, rayon təhsil idarələrinin yaradılması yerlərdəki təhsil şöbələrinin ləğvi demək deyil. Şöbələr sadəcə yeni yaradılacaq idarələrin tərkibində bir sektor kimi fəaliyyətlərini davam etdirəcəklər. Rayon təhsil şöbəsində çalışan işçilərsə işsiz qalmayacaq. Məqsəd ondan ibarətdir ki, ümumiyyətlə təhsildə idarə etmə və tənzimləmə funksiyalarını bir-birindən ayıraq. Bu nə deməkdir? Yəni, bu gün hal-hazırda təhsil sistemi müəyyən səbəblərdən kifayət qədər çox mərkəzləşmiş şəkildə fəaliyyət göstərir. Belə ki, yəni, sadə şəkildə desəm, hansısa bölgədə, hansısa müəllimin saatından narazılığı varsa, o təhsil nazirliyinə müraciət edir ki, mənim saatımı düzgün xahiş edirəm bölüm. Yəni, biz də başa düşməliyik ki, əgər təhsil nazirliyi müəllimlərin saatını bölməyə başlayırsa, onda bizim çox keyfiyyətli və əhəmiyyətli təhsilimiz olmayacaq. Çünki təhsil nazirliyi başqa işlərlə müəyyənməyə də məşğul olmalıdır. Saat bölgüsünü isə məktəbin direktorları və yaxud regional idarə edən qurumların rəhbərləri etməlidirlər. Yerlərdə regional təhsil idarələrinin qurulması, həm vətəndaş müraciətlərinə vaxtında və keyfiyyətli baxılması, vətəndaşlara xidmət, eyni zamanda da digər yerli məsələlərin, yəni o məsələlər ki, yerində həll oluna bilər, o məsələlərin həllinə müsbət təsir edəcək.